yerli, həm də xarici auditoriyanı informasiya ilə təmin edən Real TV-nin əsas yayma başlamasından 4 il ötür. Qulağa kiçik səslənsə də, qısa zaman müddətində peşəkar kollektiv böyük uğurlara imza atıb. Bu kiçik kollektiv günün 24 saat Azərbaycan tamaşaçısını hər dəqiqə, hər saat xəbərlə təmin edir və fikirləşirəm ki, bu bizim kollektivin çox böyük uğurudur. Kiçik kollektivlə böyük xəbər arenasını tamaşaçının diqqətinə çatdırmaq. Mən Real TV 4 il ərzində mən sizə deyim ki, uzun bir zaman kəsiyində həyata keçirilə biləcək işləri həyata keçirdi. Mən bu işlərin sırasında bir çox bizim eksklüzivlərimizi deyə bilərəm. 2021-ci ilin iyul ayında European News Exchange, yəni Avropa İnformasiya Mübadiləsi təşkilatına üzv olduq. Bu Cənubi Qafqaz üzrə biz yeganə üzvük. Bu bizə imkan yaratdı ki, Azərbaycan həqiqətlərini dünyaya çatdıraq. Məsuliyyətli, çətin, ağır, sevgi dolu və səmimi bir ortamdır və bura bizim üçün bir platformadır, səngərdir, sərhəddir. Biz burada dövlətimizi, informasiya siyasətimizi, xəbər təhlükəsizliyimizi qoruyuruq və hər birimiz özümüzü bir əsgər kimi hesab edirik və xidmət eləməyə də davam edirik. Bundan əvvəl Real Televiziyasında çalışmağa başladım. Ondan əvvəl düzdür, jurnalistika fəaliyyəti ilə məşğul idim. Ancaq Real Televiziyasını seçməyimin əsas məqsədi o idi ki, indiki dünyada informasiyalı cəmiyyət çox mühüm amillərdən biridir. Və məhz Real Televiziyasında da ictimai əhəmiyyət daşıyan informasiyanın cəmiyyətə çatdırılması ilə məşğuldular və bu önəmli missiyanın bir hissəsi olmaq mənim üçün çox qürur vericidir. Biz də Azərtac olaraq Real TV-ni təbrik edir və işlərində uğurlar arzulayırıq.